Salam uşaqlar, bugün biz sizinlə Dövlət İmtahan Mərkəzinin hazırladığı 6-cı sinif Azərbaycan tarixi deyim test tapşırığını edəcək. Bugünkü bölməmiz 1, variant 2. İlk sualdan başlayaq. Birinci sualda deyilir, Neolit dövrünə aid deyil. A. Yeni tayfa ittifaqlarının yaranması. B. Toxuculuqda sümükdən hazırlanmış bizlərdən istifadə edilməsi. C variantında isə deyilir, əkinçiliyin əsas təsərrüfat sahəsinə çevrilməsi. D. Saxsı qalb istehsalına başlanması. Bildiyimiz üçün uşaqlar burada Neolit dövrünə aid olmayan iri tayfa ittifaqlarının yaranmasıdır. Çünki bildiyimiz kimi iri tayfa ittifaqları nə vaxt yaranmışdır? Bəli, erkən Tunc dövründə meydana gəlmişdir. Doğru cavab A variantıdır. Keçin üçün çalışmayın. Səsli nitq yaranmışdır. A. Mezolitdə, B. Üst paleolitdə, C. Orta paleolitdə, D. Neolitdə. Bildiyimiz üçün uşaqlar səsli nitq Orta paleolitdə meydana gəlmişdir. Yəni, Neandertal insanın yarandığı dövrdə meydana gəlmişdir. Üçüncüyə baxaq. Məntiqə ardıcılığı müəyyən edin. 1. Dövlətin yaranması. 2. Sinfi cəmiyyət. 3. Əmlak bərabərsizliyi. Bildiyimiz üçün uşaqlar, üçüncüdə əvvəlcə yaranan əmlak bərabərsizliyidir. 1-ci, 3. Daha sonra yaranan sinfi cəmiyyətdir. Əmlak bərabərsizliyin yaranması nəticəsində sinfi cəmiyyət meydana gəldi. Sinfi cəmiyyətin yaranması nəticəsində isə dövlət meydana gəldi. Doğru cavab 3, 2, 1, B variantıdır. Keçən dördüncüyə, daha gec baş vermişdir. A variantında deyilir, ox və kaman ixtirası. Bildiyimiz kimi ox və kaman ixtirası mezolit dövründə baş vermişdir. B, sənətkarların müstəqil sahəyə çevrilməsi. Bildiyimiz kimi uşaqlar sənətkarlığın müstəqil sahəyə çevrilməsi. Orta paleolit dövründə meydana gəlmişdir. C. Siklopik tikililərin inşası. Bildiyimiz kimi uşaqlar siklopik tikililərin inşası köçəri maldarlıq dövründə, yəni bildiyimiz kimi uşaqlar köçəri maldarlıq dövründə siklopik tikililərin inşası son Tunc dövründə meydana gəlmişdir. D. İlkin şəhər məskərlərinin yaranması. Bildiyimiz kimi uşaqlar ilkin şəhər məskərlərinin yaranması da daha gec baş vermiş hadisə deyil. Doğru cavab siklopik tikililərin inşasıdır. Keçəyən 5-ci çalışmaya. Uyğunluq pozulmuşdur. A. Orta paleolit. Orta paleolitdə Neandertal insan meydana gəlmişdir. Uşaqlar bu doğrudur, ona görə bunu götürmürük. Çünki bizdən pozulmuşdur, soruşur. Daha sonra B. Mezolit. Qobustan hadisəsi. Bildiyimiz kimi uşaqlar mezolit dövründə qobustan hadisəsi baş verir, ona görə bunu da götürmürük. Daha sonra neolit evlərin möhrədən inşa edilməsi. Xeyr uşaqlar, evlərin möhrədən inşa edilməsi neolitdə yaranmamışdır. Onda doğru cavabımız bizim C variantıdır. D. Tunc xış edinciliyi, bəli, Tunc dövründə, yəni erkən Tunc dövründə xış edinciliyi meydana gəlmişdir. Doğru cavab D variantı. Keçən 5-ci 6-cı çalışmaya. Daha əvvəl baş vermişdir. A. Kürarəz mədəniyyəti. Erkən Tunc dövründə baş verir uşaqlar kürarəz mədəniyyəti. Bu elə qabların mədəniyyəti. Bu orta Tunc dövründə. Toxa kəndçiliyin inkişafı bu neolit dövründə. Qaya üstü rəsimlər isə uşaqlar bildiyimiz kimi bu mezolit dövründədir. Doğru cavab D variantıdır. Keçən 7-ci çalışmaya. Gözlənilmişdir. A. Kürarəz mədəniyyəti. Bildiyimiz kimi uşaqlar uyğunluq gözlənilib kürarəz mədəniyyəti erkən Tunc dövrüdür. B. Uşaqlar Türk Kürarəz mədəniyyəti erkən Tunc dövrünü əhatə edir, ona görə A-nı götürürük. O birilərinə isə baxaq. B. İlk dəfə Azərbaycanda ata sitayiş edilməsi mezolit dövrü xeyir. Mezolit dövründə olunub ata sitayiş. C. İlk dəfə misalitdən hazırlanması neolit yox, enloid. Ox və kamın ixtirası paleolit yox, mezolit dövründə. Doğru cavab A variantıdır. Yəni 8-ci çalışmaya keçək. 8-ci çalışmada deyilir. Qədim daş dövrünə aiddir. Bildiyimiz kimi uşaqlar qədim daş dövrü artıq orta üst paleolit dövrünə əhatə edir. Ulu icma, bəli uşaqlar bunu götürmək, alt paleolit götürük. 2. Neandertal insanın formalaşması. Bəli uşaqlar Neandertal insan formalaşmışdır. Bu orta paleolit və burada toxa ikinciliyi xeyir bu neolit dövrü, ox və kamın ixtirası xeyir, bu isə mezolit dövrüdür. Ağıllı insanın yaranması bu da üst paleolitdir. Doğru cavablarımız 1, 2 və 5. Keçəyən 9-cu çalışmaya. Xronoloji ardıcılığı müəyyən edin. 1. Boyalı qablar mədəniyyəti. Bildiyimiz kimi uşaqlar, boyalı qablar mədəniyyəti nə vaxtdır? Orta Tunc dövründə. Kürarəz mədəniyyəti. Erkən Tunc dövründə. Misin emalına başlanması. Enloid dövründə. Toxuculuğun yaranması isə uşaqlar bildiyimiz kimi toxuculuq neolit dövründə meydana gəlmişdir. Deməli 4. Toxuculuq neolit. 3. Enloid misin emalına başlanması. 2. Erkən Tunc. Kürarəz mədəniyyəti. 1. Boyalı qablar mədəniyyəti. Götürdük. Deməli biz burada doğru cavablarımız elədi. 4, 3, 2, 1. Keçək 10-cu çalışmaya.
Uyğunluğu müəyyən edin. Bizə məlum olan ev heyvanları hamısı əhəlləşdirilmişdi. Bildiyimiz kimi uşaq bizə məlum olan bütün ev heyvanları əhəlləşdirilməsi NLOR dövründə başa çatmışdı. Biri olacaq B. Bu dövrün mədəniyyəti Kür-Araz mədəniyyəti adlanır. Bildiyimiz kimi uşaq bu erkən tunç dövrüdür. 2 olacaq A. 3-də isə deyir, ikinci böyük istimaiyyə əmək bölgüsü baş vermişdi. Bu da orta tunç dövründə. 3-də D. Doğru cavablarımız uşaqlar 1-ə B, 2-ə A, 3-ə D variantıdır. Uşaqlar, əgər bu video sizin üçün faydalı olursa, videomu bəyənib like atmağı, kanalıma abunə olmağı unutmayın. Gələn dərslərə görüşənədək. We'll be right back.